Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir həyət evimiz çıxıb satışa. Bu həyət evi yerləşir Xırdalan şəhərində. Xırdalan şəhərinin tam mərkəzindədir. Tam mərkəzindədir. 2,5 sotda inşa edilibdir. Qupçalıdır. Dayanacaqla məsafəsi 150-200 metrədir. Belə geniş də bir həyəti var. Həyətində belə bir santar qovşağı var. Evin arxasına da giriş var. Qupçalıdır, tam mülkiyyətdir. Torpaq da qupçalıdır, ev də qupçalıdır. Belə görürsünüz, həyətində ağaçları da var. Padvalıdır. Sizin keçə evin içərisində. Evin girişidir. Burada belə bir mətbəx var. Yataq otağıdır. Belə bir qonaq otağı var. Neyse bir başqa yataq otağıdır. Evin qiyməti 60 min manata satışa çıxıbdır. 60 min manata.